Əziz babanacılar, yenə bir neyimiz qop qaldı. Təbriklər bizə toğun, soğa paradan çayımız qop qaldı. Və bizə kirlik baxçaya Mehriddin ailəvi no dövlət məktəb keçə təşkilatıya yetib gəldik dostlar. Bu yerə həm hazır balacanlarda xursant qılıb soğalarını üləşib gələm dostlar. Xalq Mehri kanalı soğa üləşdə hələ davam qılamız ekən dostlar. Nə qılamız indi? Bizə vəzifəmiz şu. Kirəmiz dostlar, hazır soğalarımızı alamız dostlar. Polni yetətən soğanı atıb gedib şu bağçaya. Dostlar, polni yetədigən alıb gedib. Dostlar, dostlar, mən hələ görəm içəridə yol baba şirək tıraq. Assalamu alaikum balacanlar, yaşınızlar. Assalamu alaikum. Oh, maladez. Kalaçlar, çarçamadınlar mı? Yok. Hemmesi yakışı mı? Ha. Beylemeniz ben tebrikliyim ben balacanlar sizlerdi. Ha. İşte karbaba kiretan idi. Yazda yazbaba kirli mi ne dostlar? Kaldıram sizi bir yanımda. Kalaçlar. Sizlərə təbriklər, bugün soğalar alıb gəldik. Həmmənizə yetərli soğa alıb gəldik. Həmmənizə birin-birin verəmiz və kim şeir bilər? Biləsizlər, bu da soğalarınızı verəmizdən kim bir xətə şeir edəsizlər. Çıraqla qalıb, yaxşıma? Yaxşıma, bu oldu. Soğalarınızı bunu da öyrəşəyəmiz. Xalq Mehri kanalı, YouTube kanalı 1-ci iyun günü Balacallar bəyrəmində soğa öyrəşən sizlərə. Qanı kutub alın soğamızdır. Hem maladez, maladez.
Kanı sizlerden var mı başkası? Nadine abi. Nadine abi. Karı geride çıkıntıdan bana tablet açtıran her yan kulübalara konuşan falan. Karı geride bir çakarlar takan kulübü bir konuşacak yıksınlarda çıkarım. O maladet maladet. Beyrem zorma gel, balacanlar. Ben maladet. Bizler Halk Mehri kanalı, YouTube'da Halk Mehri kanalının blogger mensup olamaz. Şu balacalarımızı tebrikler, hem de basınlara kırıp ötper. Niye dedi? Tebrik mi var böyle mensine? Geldik. Balacalarımız yaxşı tərbiyə olur. Bu yerdə ballarımız yersək boladı dostlar. Səbəbi mənə həmmə şəraiti yetərli. Yaxşı ikən. Nəmanımız balacalarımızı təbrikləyimiz Xalq Mehri kanalı və şu bağçadakı müdirələrin şu və bağça apaları həmməsinin nomundan şu balacalarımızı təbrikləyirik. Xalq Mehri kanalına uzaqlaşmayınlar. Biz bilən birgə olun. Hələ sovğalar yenə bayramlarda öləcəyimiz dostlar. Xalq Mehri uzaqlaşmayınlar. Dalçı kaldıram sizi bu. Ketti. Hayır, hayır balacalılar. Hayır. Hayır balacalılar. Maladez. Dakidaniye dedene.
Elbette bana dostavkısı da var. Yani dostavkı dediğinde ap barıp ap geliş balacalarımız da şu damazda bana katnildi geldiler. Menzilden ap getirdiler ve menzilge ap baradılar. Balacalarımız da dostavka kılıp. Bir malal üyde özünüzü işin sıkılası var. Anacallarımız ve dedecallarımız. Bana dostavkaları yem var. Balacalarımız üyden işte aldığında ap getirip ap barıp getirdiler. Elbette bana şu mihrizden. Mektep geçe, təlim, no devlet mektep geçe, təlim təşkilatı ge, kelesler, şu yürge balacalarımızı görürsün. Balacalarımızı yürge yet gezdir, yüden op getiş, dastap kesiyen bar eken dostlar. Benim olum, balacalarımızı şu yürge kapçırsak bu olaydı. Hemmesini gözlerimiz kurduk, bana soğalarda birdik. Bana iki günden beri bizlerini kuzeti yapsa, iki günden beri balacalarına bağırıp, baktıcılarına soğalarını beri yapınız. Halk Mihri kanalı sizlerge yaksısını teklif kıladık. Bizden uzaklaşmayın. Halk Mihri siz bilen birge bulalım.